Bir gaz bildirir ki, Türkiye'de faaliyet gösteren Azerbaycanlı müğənni Seva Yeni Müsavat gazetinin redaksiyasında qonaq olub. İfası ilə qardaş ölkədəki fəaliyyətindən, şəxsi həyatından və qadın-kişi münasibətləri barədə danışdıq. Türkiyədə son olaraq çək-çək mahnısına çəkilən klip təqdim etdiniz. Klipi bəyənənlər qədər bəyənməyənlər də çox oldu. Klipin altında mahnının çox sadə olduğu, yalnız kiməsə söz atmaq məqsədi ilə yazdığı bildirildi. Tənqidlərə münasibətiniz necədir? Tənqidlərə açığam. Sağlam tənqiddən dərs çıxarıram. Mahnının sözlərini sadə adlandıranlara demək istəyirəm ki, indi belə dəbdir. Türkiyədə atmacalı mahnılar sevilir. Onlar trip atmaq deyir. Qıskananlar çatlasın, öl, sürün kimi sözlər mahnılarda çox istifadə olunur. Mənim mahnım da tripli mahnılar sırasına qoşuldu. Adama yalancı, fırıldaqçı dedim. İnci kişilərə bu sözlər layiqdir.